Azərbaycan Sovet İmperiyasının işğalından 30 ildir ki azad olub, ancaq onun soyqırımlar işğallarla mücadiləsinin 200 ildən çox yaşı var. Odur ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə Qarabağ zəfəri Azərbaycanın 30 illik yox, 200 ildən çox yaşı olan mücadiləsinə qoyulmuş nida işarəsiydi. Azərbaycan öz dövlət müstəqilliyini yenidən bərpa etdikdən sonra Sovetlər İmperiyasında miras qalmış antimilli tendensiyalara qarşı mübarizənin təməlini qoydu. Xüsusilə 15 iyun 1993-cü ildə ümumili lider Heydər Əliyevin xalqın tələbi ilə hakimiyyətə qayıdışından sonra bu proses real nəticələrlə müşahidə olunmağa başladı. Bugün Azərbaycan dünyada multikultural və dini tolerantlığa yüksək ehtiram nümayiş etdirən ölkələr sırasında ön pillədədir. Lakin müstəqilliyin bərpasından sonrakı ilk dövrlər ərzində məhz Azərbaycan xalqına məxsus bu özəlliyə zərbə vurmaq üçün hərəkətə keçilmişdir. Ancaq Azərbaycan dövləti bu ağır və ağırlı prosesin qarşısında humanizm və səbr ilə dayandı. Bütün dinlərdən olan insanların ibadəti üçün kilsənin, məscidin, sinagogun fəaliyyətinə mümbit şərait yaratdı. Üstəlik dövlət bir çox dini mədəniyyət abidələrini, ziyarətgah və məscidləri öz hesabına təmir etdi. Qeyd edək ki, bu prosesdə Azərbaycan dövləti ilə yanaşı ölkənin birinci vitse-prezidenti Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev fondunun da müstəsna xidmətləri var. Zaman göstərdi ki, bu xətt gerçəkdən də uğurlu oldu. Əslində biz bunu Heydər Əliyev siyasi kursu adlandırırıq. Və əgər kimsə 2005-2010-cu illərdə bu və ya digər formada torpaqlarımızın azad olunmasına inamını müəyyən qədər sarsılmış və ya zərbə almış kimi sayırdısa, 2020-ci ildə hamı bir yumruq kimi birləşərək torpaqlarımızı azad edəndə gördülər ki, gerçəkdən də sistemli addım-addım biz bu yola gəlib çıxmışıq. Azərbaycanın ailə və qadına olan dəyərləri təkcə ölkə içində deyil, ölkə xaricində də örnəkdir. Ailə və qadın Azərbaycan üçün milli simvoldur da demək olar. Lakin ölkənin müstəqilliyini həzm edə bilməyənlər bu dəyərləri silmək, kosmopolit düşüncəni təbliğ etmək üçün müxtəlif təhlükəli layihələr ortaya atırdılar. Azərbaycanda dünyanın müxtəlif beyin mərkəzləri və fondlarının yaymağa çalışdığı feminizm dalğası isə bu istiqamətdə növbəti mərhələ sayıla bilər. Lakin Azərbaycan qadını dünyanın yox, dövlətinin və ailəsinin yanında olmağı seçdi. Azərbaycanda mədəni ideoloji işə də sarsıdıcı zərbələr vuruldu. Bu, həm də insanları öz mənəvi dəyərlərindən uzaqlaşdırmaq üçün edilmiş cəhd idi. Mədəniyyət, incəsənət, teatr, kino industriyası düşünülmüş şəkildə sıradan çıxarıldı. Situasiyadan yararlanmağa çalışan bəzi mərkəzlər bu sahədəki boş yerlərdə müxtəlif dini və terror qruplaşmalarının təbliğat vasitələri ilə oturmağa çalışdılar. Dini etiqad azadlığı pərdəsi altında biz davamlı olaraq müxtəlif tədbirlərin həyata keçirildiyini və addımların atıldığını görürdük və Azərbaycan xalqının milli mənəvi dəyərlərindən uzaqlaşdırılması üçün davamlı olaraq müxtəlif səylərin göstərildiyinin şahidi olurduq. Ulu öndər Heydər Əliyevin hakimiyyətə qayıdışı ilə, Azərbaycana rəhbərliyi ilə bizim milli mənəvi dəyərlərimizin qorunmasına önəm verildi. Onun aşınmasının, onun hədəfə alınmasının qarşısı alındı. Yeri gəlmişkən, indi ölkədə dövlət-vətəndaş münasibətlərinin tənzimlənməsi prosesində yaranan uçurum da aradan qalxmaqdadır. Bu proses media sahəsində hələ də davam etdirilən islahatlardan sonra daha da sürətləndiriləcək. Bugün əvvəlki heç bir dövrdə olmadığı kimi jurnalistlərin, peşəkarların həmrəyliyinə böyük ehtiyac duyulur. Eyni zamanda dövlətin yaratdığı şərait, Azərbaycan dövlətinin media siyasəti imkan verir ki, doğrudan da bizim peşəkar jurnalistikamızın inkişaf eləsin. Bundan başqa vətəndaş cəmiyyəti təşkilatları da islahatlardan kənarda qalmadı. Dövlət həm media, həm QHT sektorunda xarici donorların qrant ayırması prosesi üzrə zərərli və təhdid xarakterli proseslərin dayandırılmasına nail oldu. Liberal medianın ölkə daxilində fəaliyyəti üçün münbit şərait yaradıldı. Ancaq Azərbaycan dövlət başçısı İlham Əliyevin son çıxışlardan birində söylədiyi bu fikirlər hər zaman üçün yadda saxlanılması və aktual olası məsələdir. Sitat. Dünyanın müxtəlif yerlərində ənənəvi milli dəyərlər sıradan çıxarılır. Bu millətləri və dövlətləri sıradan çıxarmaq üçündür. Bunun qarşısını almaq üçünsə təşkilatlanmaq, təbliğat-təşviqat işini düzgün qurmaq, dayanıqlı iqtisadiyyatı formalaşdırıb onu qorumaq gərəkdir. Sitatın sonu.
Hazırda Azərbaycan bütün dünya dövlətlərində olduğu kimi özünün milli maraqlarını əsas götürərək gələcəyin modern dövlətini qurmaqdadır. Ancaq bu prosesin əsası hələ 70-ci illərdə ümumili lider Heydər Əliyev tərəfindən Azərbaycanın güc və təhlükəsizlik orqanlarında milliləşmə siyasətini həyata keçirməklə başlamışdı. 2020-ci ilin noyabrında proses Azərbaycanın milli maraqları baxımından uğurla yekunlaşdı. Hazırda Azərbaycanda məhkəmə hüquq sistemində aparılan islahatlarla prosesə tam yekun vurulmuş olacaq.